Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə Bakıda Türk dövlətləri təşkilatına üzv və müşahidə çəlkələrin fövqəladə halların idarə edilməsi üzrə nazirlərinin 2-ci iclası keçirildi. İclası açıq elan edən Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydarov iclas iştirakçılarının salamlayaraq Türk dövlətləri təşkilatı çərçivəsində baş tutan tədbirin təşkilata üzv və müşahidə çölkələrin fövqəladə halların idarə edilməsi üzrə müvafiq dövlət qurumları arasında faydalı əməkdaşlığa yeni təkan verəcəyinə əminliyini ifadə etdi. Odur ki, fövqəladə halların qarşısının alınması və nəticələrin aradan qaldırılması sahəsində Fəaliyyət göstərən Türk dövlətlərinin müvafiq qurumları arasında əlaqələri genişləndirmək və qarşılıqlı maraq doğuran məsələləri müzakirə etmək baxımından bu günkü iclas çox yaxşı fürsətdir. Bu kontekstdə Türk dövlətləri təşkilatının mülki müdafiə mexanizminin yaradılması, Türk dövlətləri arasında fövqəladə hallarla mübarizə üçün üzrə dialoqun inkişafı, təcrübə mübadiləsi və biliklərin ötürülməsi üçün əlvidəşli imkan yaradacaqdır. İclasda çıxış edən Türk dövlətləri təşkilatının baş katibi Qubanıçbək Ömraliyev nazirlərin Bakı görüşünün təbii və texnogen xarakterli fövqəladə halların qarşısının alınması və nəticələrinin aradan qaldırılması istiqamətində türk xalqları və dövlətləri arasında həmrəyliyin möhkəmləndirilməsinin vacibliyini vurğuladı. 2021. yılda İstanbul'da, Samarkand'da, 2022. yılda ve Ankara'da e, e, olağanüstü zirve görüşünün Mart'ın 16'sında 2022, 2023. yılda geçirilmesi bizim e, dayanışmamızı daha da gücül etmiştir. Tedbirde çıxış edən Türkiye'nin Daxili İşler Naziri Ali Yırlıkaya, İrmiqaslı Fevqalide Hallarla Mübarizə üzrə Türk Dövlətleri arasında koordinasiyalı fəaliyyətin vacibliyini qeyd etdi. Bu teşkilat el ele -el verdiğimizde ve birlik olduğumuzda nasıl gücümüze güç kattığımızı, zor günlerimizde yaralarımızı nasıl beraberce sardığımızı göstermiştir. Çünki bizim birliyimiz gücümüzdür. Hayata geçirdiğimiz her zirve ve toplantımız Türk dünyasındaki kurumsal birlikteliğin güçlenmesi sürecinde birer kilometra taşır. Çıxışlardan sonra ötürk dövlətləri təşkilatına üzv evə müşahidəçi ölkələrin fövqəladə halların idarə edilməsi üzrə nazirlərin ikinci iclasının bəyannaməsi imzalandı.